Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sosial şəbəkələrdə yayılan video təəccüb doğurub. Milli Az bildirir ki, videoda yol polisindən qaçan Aprius Evun dənizə düşməsi əks olunub. Bir çoxları videonun real olduğunu düşünüb. Halbuki video gerçək deyil və xüsusi kompüter proqramları vasitəsilə hazırlanıb. Milli Az Elmir Məmmədovun hazırladığı videonu təqdim edir.